Beynəlxalq Qızıl Xaç Komitəsi avqustun 23-də Cəfənin Göranboy rayonu istiqamətində əsir götürülən erməni diversantla bağlı danışıqlara başlayıb. Qeyd edək ki, erməni diversiya qrupunun komandiri baş leytenant Gurgin Alberyan avqustun 23-ü saat 5:45 radələrində Cəfənin Göranboy rayonu istiqamətində Ermənistan Silahlı Qüvvələrinin diversiya kəşfiyyat qrupu təxribat törətməyə cəhd göstərərkən Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılıb. Biz bu məsələ ilə əlaqədar hər iki tərəfin aidiyyəti olan qurumları ilə əlaqədəyik. Bildiyiniz kimi Beynəlxalq Qızıl Xaç Komitəsi mandatına əsasən münaqişə nəticəsində saxlanılan şəxslərə baş çəkir, o şəxslərə olan rəftarı və onların saxlanma şəraitini monitoring edir və həmçinin bu şəxslərə ailə əlaqələrini saxlamaqda köməklik göstərir.